Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Naxçıvan Muxtar Respublikasına yeni prokuror müavini təyin olunub. Oxu24.com APA'ya istinadən bildirir ki, bununla bağlı baş prokuror Kamran Əliyev əmr imzalayıb. Əmrə əsasən Sənan Paşayev Naxçıvan prokurorunun müavini təyin olunub. Baş prokurorluğun mətbuat xidmətindən APA'ya məlumatı təsdiqləyiblər. Qeyd edək ki, Naxçıvan prokurorunun müavini Məhərrəm Talıbovun öz ərazisi ilə prokurorluq orqanlarında qulluq keçməsinə xitam verilib. Məhərrəm Talıbov Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sabiq sədri Vasif Talıbovun qardaşıdır.